Salam əziz dostlar, bugünkü dərsimizin mövzusu ekran parametrlərinin dəyişdirilməsi olacaq. Əvvəlki dərsimizdə qeyd olunduğu kimi ekran parametrlərini dəyişmək üçün ilk növbədə Swoistry ekran pəncərəsi ekrana çağırılmalıdır və açılmış pəncərənin parametr adlanan səhifəsi ilk növbədə qeyd olunmalıdır. Parametr adlanan səhifəsi bizə hansı dəyişikliklər yerinə yetirməyə imkan verir. İlk növbədə display adlanan sahəsinə diqqət yetirək. Display adlanan sahəsində əgər plunge and play monitor yazılıbsa, bu deməkdir ki, monitor əməliyyat sistemi tərəfindən avtomatik olaraq bir qurğu kimi təyin olunub və qarşısında hər hansı bir söz yazılırsa, bu onu göstərir ki, həmin əməliyyat sistemində və eləcə də o kompüterdə işləyən video yaddaşın, video kartın adıdır. Məsələn, bizim nümunədə Intel Extreme Graphics Controller qeyd olunub, yəni bu deməkdir ki, bizim video kartımız Intel firmasından məxsusdur. Razrişini ekrana adlanan xüsusi bir sahə ekran ölçülərini tənzimləməyə imkan verir. 17 monitor üçün seçilmiş ölçü 1024'ün 768 nöqtəyədir. 800'ün 600 nöqtəyə seçmək bu 15 monitor üçün nəzərdə tutulub. Əlbəttə, hər bir ölçü ekranda bu və digər dəyişikliyi yerinə yetirməyə imkan verir. Əgər, məsələn, 17 monitor üçün biz 800'ün 600'ə olan nöqtəli bir monitor ölçüsünü seçiriksə və primit düyməsini sıxırıqsa, bu zaman monitorumuzun ölçüləri dəyişilir və başqa ölçülərə çevrilir. Mən əlbəttə parametrə geri qaytaraq və primit düyməsini sıxaq. Beləliklə bizim monitorumuzun ölçüləri qayıtdı öz vəziyyətinə. Качество передачи, цвет передачи bu deməkdir ki, rəng ötürmənin keyfiyyətidir. Əməliyyat sistemi üçün, əməliyyat sistemi 32.000-ə yaxın rəngi, daha doğrusu bu monitor 32.000-ə yaxın rəngi ötürə bilir və əlbəttə biz rənglərin 16 bit də eləyə bilərik, yəni orta ölçülü. Bu zaman şəkillərin və eləcə də pəncərlərin görünüşünə verilən rənglər bir qədər sadə və eləcə də daha keyfiyyətsiz olacaq. Ona görə də əməliyyat sistemi üçün bu 32 bit olaraq qalacaq. Burada biz sahəni, ekran parametrinin ölçülən sahəsini böyütsək, bu zaman işarələr kiçiləcək ekranda. Unutmayaq ki, ekran ölçülərini böyütdükcə işarələr ekranda kiçilir, kiçildikcə isə ekrandakı işarələr böyüyür və bu əksinə, yəni bu proses baş verir. Dapanitinə adlanan düymə bizə digər ekranla bağlı parametrləri əlavə olaraq tənzimləməyə imkan verir. Mən sadəcə burada çox səhifələ izah etməyəcəm, sadəcə bir səhifəni göstərmək kifayətdir ki, adaptor adlanan bölüm vasitəsilə biz video kartın ən azı firmasını və eləcə də onun ölçü vahidini öyrənirik. Monitor adlanan sahədə isə monitorun avtomatik tanınması haqqında qeyd olunur və 75 Hz isə onun ekranda titrəyiş sürəti nəzərdə tutulur. Əlbəttə, hər monitora görə bu ölçü tənzimlənir və ölçüyə uyğun da, əlbəttə, monitorun keyfiyyəti də dəyişilir. Diagnostika adlanan düymə isə sırf ekranı müayinə etmək üçün nəzərdə tutulub. Digər düymələr isə, səhifələr isə sırf video kartdan asılı olaraq dəyişilir. Və əməliyyatın təsdiqi kimi biz OK düyməsini sıxaq. Beləliklə, ekran parametrlərini biz dəyişməyi və onları tənzimləməyi öyrəndik.